İnnama'l-mu'minun alladheena ize ukirallahu və gəltəkunubuhum Bu ayəni eşidən vaxtı, yəni səsinizi peyğəmbərin sallallahu əleyhi və səlləm əsəsindən yuxarı qaldırmayın. Əməlləriniz puşu-puşu olar, siz əziz də bilməsiniz. Təbit ibn Qays radiyallahu çox pis olur. Çünki onun səsi daima danışan vaxtı yüksəkdən çıxırdı, bək danışırdı. Çox pis olur. Günlərlə, gecə gündüz evindən çıxmur, çölə gecə gündüz ağlayır. Peyğəmbər sallallahu əleyhi və səlm yanında görməyən vaxtı axtarır onu, deyir, hardadır o? Səbit ibn Qays. Deyirlər ki, evində gecə gündüz ağlayır buyu nazil olandan sonra. Deyir, çağırın. Çağırır, görün ehtirama bax Quran ayəsinə. Çünki onlar Quran ayəsini oxuyan vaxtı orada olan qadağaları, əmrləri öz nəfsinə tətbiq edirdilər. Yəni sanki Quran onun üçün nazil olub diyir ki, ey dirnə üçün yox idin, dir heyəllənsi. Bu ay nazil olanda mən elə bildim ki, bu mənim üçün nazil olur. Çünki Allah Subhanahu dediyi ki, sizin əməlləriniz puç olar. Siz heç özünüzün də xəbəri olmaz. Kir qorxdum ki, bu mənim üçün nazil olar. Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyir. Səsinizi qaldırmaq, yəni ona hörmət etmək məqsədimdə. Və buyurur ki, onu müjdəliyir cənnətlə. Buyurur ki, sən dir istəməsənmiki həm didərək şükürdə yaşaysan, şəhid olaraq öləsən və sənin cənnətə daxil olasan. Baxın, Allahdan o qədər xoqtu, qorxdu ki, Allah qorxusu ilə dərhal sonra cənnətə müjdə alma gəldi. Yəni insan Allahdan çox qorxarsa, onun ardına əmnamanlıq mütləq gələcəkdir. Bu Allahın vədidir. Əmnamanlıq mütləq gəldi və Allah Rəsulullah onu cənnətə daxil etmişləri. Baxın, Səbi Qesadi Lanu haqqında bir iki misal çəkək. Hansı ki, onun fəzləti haqqında necə sahabi olub. E, yəni o qədər fəzliyyətli sahabi olub ki, şəhid olur, döyüşdə şəhid olur, Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi kimi. Şəhid olur, deyir ki, şəhid olan vaxtı bir kəs onun zirehin bədənindən çıxarıb aparır. Yəni oğurlayır və bir ağızın altına gizlətir. Öləndən sonra. Dil səhabələrin birinin yuxusuna girir, təbibli Qes radiyallahu anhu, yuxusuna girir deyir ki, mənim zilehim filan yerdə filan ağızın altında, filan kəs tərəfindən götürülür və gedib axtarıb tapılır. Necə fəzət qəsab olur. Eləcə də Əbəqr radiyallahu anhu vəsiyyət eləmişdi. Əbəqr radiyallahu anhu dövründə, xilafəti dövründə ölümündən sonra vəsiyyət edən ilk sahabi olur. Yəni e, tək sahabi olur. Hamısı ölümündən qabaq vəsiyyət edir. Bu öləndən sonra bir sahabelərdən birinin yuxusuna girib vəsiyyət edir. Fə Əbəqra rəziyallahu anhə vəsiyyətini çatdırırlar. Əbəqra rəziyallahu anh vəsiyyətini yerinə yetirir. Görün necə fəziyyətli sahabi olur. Videonu bəyəndinizsə kanala abunə olmağı unutmayın.